Salam, hər birinizi xoş gördük, dəyərli izləyicilər. Yuvamdan Məktəbə nəşrlərinin, məktəbə hazırlıq və 1-ci siniflər üçün nəzərdə tutduğumuz riyaziyyat və məntiq vəsaitinin növbəti izahlı dərsi ilə qarşınızdayam. Bildiyiniz kimi, hazırda ekranda gördüyünüz bu vəsaitin müellifi mənəm, Sevinç İntiqamqızı, Bakı və Sumqayıtdan məktəbli mağazalarından və kitab evlərindən Vəsaitimizi əldə edə bilərsiniz. Eyni zamanda bölgələrə də poçt vasitəsi ilə də göndərmə edirik. Vəsait məktəb hazırlıq qrupları və 1-ci siniflər üçün nəzərdə tutulmuşdur. Təhsil Nazirliyinin 1-ci sinif proqramına qoyduğu tam ə, tələbləri əhatəli şəkildə özündə cəmlədir. 2 fən bir vəsaitdədir. Çətinləşdirilmiş mövzu mövzular yer almaqdadır. Vəsaitdə mövzui izahlar var, tapşırıqlar, testlər, iş dəftəri eyni zamanda vəsaitimizin içərisindədir və bundan əlavə məntiq, diqqət və yaddaş gücləndirici də çalışmalarımız mövcuddur. Bu gün vəsaitimizin 61-ci səhifəsində yer alan 6 ədədli, 6 rəqəminə aid növbəti səhifəni izah etmək üçün qarşınızdayam. Heç zaman itirmədən tapşırığımızla başlayırıq. Ədəd evi deyirik gördüyünüz kimi. Ədəd evi damında yazılan ədədlə ədəd ümumi nəticədir, yəni cəmi bildirir, ümumi nəticəni bildirir. Bir növ qonşu heyvanları topluyanda damdakı qiymət əldə olunmalıdır, dəyərli dostlar. Şifahi şəkildə hesablamaya Uyğunlaşdırılmış bu tapşırıqlar tamamilə şifahi hesablamanı, barmaqla, rəngli çöplərlə və yaxud da ki, şifahi şəkildə hesablamanı, zehni və sürətli şəkildə hesablamanı bizə öyrədir. Vəsaiti ilk halınızda aldığınızda, belə tapşırıqları toplama və çıxma bölməsindən əvvəl görsəniz, heç də çaşqınlıq yaratmayın. Bu tapşırıqlar bizə toplama və çıxmanı öyrənmək də köməkçi olacaq, köməkçi olacaq. Eyni zamanda onların təməlini də qoymuş olacaq irəliyən dərslərimizdə biz toplamanın və toplama əməlinin və çıxma əməlinin komponentlərini və toplama üsullarını da birlikdə öyrənəcəyik, dostlar. Az əvvəl dediyim kimi, qonşu əyvanları toplayanda yuxarıdakı qiymət alınmalıdır. Gördüyünüz kimi, qarşı-qarşıya daylanan 2 ədəd 1^5 6-ya bərabərdir. 1^5 6-ya bərabərdir. 2^4 6-ya bərabərdir. 2^4 = 6. 3^3 gördüyünüz kimi bərabərdir 6-ya. 4^2 = 6-ya. 4^2 = 6-ya. 5 ^1 = 6-ya. 6^0 = 6-ya. 0^6 = 6-ya. Burada e, toplamanı həyata keçirmək üçün e, təbii ki 1^5 deyəndə şagirdimiz, övladımız çaşqınlıq yaşaya bilər. Bunun üçün barmaq hesabından istifadə edə bilərik dostlar və ya hətta rəngli çöplərdən bir çöp qoyaraq, bir çöp və yan tərəfindən 5 çöp əlavə edərək bu toplamanı həyata keçirə bilərsiniz. Bilirsiniz, əgər yanınızda həmin çöplər yoxdusa, köməyinizə tapşırığın sağ tərəfindəki olan bölməsi çatacaq. Baxırıq dostlar, almanın içərisində bir də nəçə irdeyi var? 1. Digər tərəfdən 5 varımız idi beş çeyrədə də burdadır 1 2 3 4 5. Tom da deyə bilərsiniz, toxum da deyə bilərsiniz. Bir toxum və beş toxum. Bir toxumun üzərinə beş toxum gələndə hesablayırıq hamısını birlikdə. 1 2 3 4 5 6. Xananın içini 6 da yaza bilərsiniz, dostlar. 6 dənə nöqtədə qoya bilərsiniz. Davam edirik. 2 və 4. 2 və 1 2 3 4 4. İkisi birlikdə 1 2 3 4 5 6 olacaq dostlar. 6 ədəd bu şəkildə daha tünd rəngdə çəkilmiş qələmlə e, deməli 6 ədəd tünd çəkə bilərsiniz. Daha sonra 3 və onun qarşısında 3. 1 2 3. 1 2 3. İkisi bir yerdə 1 2 3 4 5 6. Yenə 6 ədəd tohum və ya hoxda içərisində altı rəqəmini yaza bilərsiniz. Keçirik. Baxaq. 4 4 2 1 2 3 4 4 2 də burdadır. 1 2 4 + 2 birlikdə 1 2 3 4 5 6-ya bərabərdir. 6-yı yaza bilərik və ya hoxda 6 dənə toxum çəkə bilərik. Davam edirik. 5 1 2 3 4 5. Bu da 1. 5-in üzərinə 1 gələndə 1 2 3 4 5 6. 6 deyə xanaya yaza bilərik. Almanın içərisinə və yaxud da 6 dənə tum çəkirik. 6 dənə toxumumuz var. Burda isə boşdur, yəni 0-dır. 6-nın üzərinə 0 gələndə elə 6-ya bərabərdir, dostlar. Yazırıq 6. Digərinə keçirik. 0 gördüyünüz kimi 0 və 6 var. 0 və 6. 6 dənədir. Deməli burada 6-ya bərabərdir. Az əvvəl dediyim kimi istəsəniz ədədin özünü yazırsınız. İstəmədiniz, sizə çətin gəlirsə və yaxud da daha ələngəli formaya salmaq istəyirsinizsə bu şəkildə tumları, çeyrədəkləri, toxumları boş almaların bərabərdən sonraki mərhələdəki boş almaların içinə yaza bilirsiz. Biz sürətlə keçirik növbəti tapşırığıımıza. 3-cü tapşırıq. Gördüyünüz kimi ə, ədədlər üzərində əməllərə aiddir dostlar. Davam edirik. 1 yazırıq bura 1, 5 yazırıq bura 5. 1 + 5 = 6. 1 + 5 = 6. 2 yazırıq xaniya 2, 4 xaniya yazırıq 4. 2 4 = 6-ya 2^4 = 6. Bu qayda ilə davam edirik. 3-ün üzərinə neçə gələndə 6 eləyir? Bununla buna görə 6-dan 3 çıxmalı, çıxmalı olacaq ki, tapaq. 3 + 3 xanıya da 3 yazırıq, bərabərdir 6-ya. Davam edirik. 6-nın üzərinə neçə gələndə 6 eləyir? Yuxarıdakı qırmızı dairələr cavabı, nəticəni göstərir dostlar, bərabərdən sonraki nəticəni. 6 + 0 6-nın üzərinə heç nə gələndə 06-ya bərabər olur. Davam edirik. 1 + 5 1-in üzərinə 5 gəlirik. Az əvvəl etmişdik biz bunu yuxarıdakı tapşırıqda. 1 + 5 nəticə 6-ya bərabərdir. Davam edirik. Növbəti 4 yazırıq 4 Nəticə 6-dır. Yazırıq 6. 4-ün üzərinə neçə gələndə 6 edir? Biz irəliyən addımları saysaq 4-dən 6-ya qədər. 4, 5, 6. 2 addım davam etdik, dostlar. Deməli 4-ün üzərinə 2 gələndə 6-ya bərabərdir. Bu qayda ilə 61-ci səhifədə yer alan tapşırıqları sizin üçün yekunlaşdırdıq. Növbəti Dərsimizdə biz vəsaitinin 62-ci səhifəsində yer alan 6 ədədinin 2-ci saatına, 2-ci mövzunun 2-ci saatına aid olan növbəti tapşırıqları izah etmək üçün elə burda kanalımızda olacaq. Bizi izləməyi və şərh bildirməyi, təklif xahiş və iradlarınızı yazmağı unutmayın dostlar. Və təbii ki, vəsaiti əldə edərək məktəbə hazırlıq qruplarına bizimlə bir yerdə ə e, hazırlayaraq 1-ci sinif materialını tam və qüsursuz şəkildə öyrənə bilərsiniz, dostlar. Vəsait az əvvəl dediyim kimi Bakı və Sumqayıtdan məktəbli ləvazimatlarının satış mağazalarından və eyni zamanda kitabevlərindən əldə edə bilərsiniz. Vəsait riyazət və məntiq vəsaitidir. Vəsaitimizin ana dilin və ətraf aləmi vəsaiti. Eyni zamanda tapşırıqlar toplusu da inşallah oktyabrda satışa veriləcək. Mütəmadi olaraq bizimlə əlaqə saxlamaq istəyirsinizsə 077 498 0221 nömrəsinə WhatsApp-la yazaraq adınızı qeydiyyata salıb paylaşımlarımızı da izləyə bilərsiniz. Növbəti video dərsinizdə görüşmək diləyirəm. Sizdən ayrılıram dostlar. Bu günlük bu qədər. Hələlik.